Peygamberimiz sallallahu aleyhi ve sellem buyurur ki El haccu arafa. Yani hac arafadır. Yani bakmayarak ki hacda Mina var, Müzdelife var, diğer ayinler var. Ama buyurur ki El haccu arafa. Yani hac arafadır. Yani haccin yani özeyini, esasını, mahiyetini teşkil eden Arafa günüdür. Yani bu da onu bildirir ki, yani bu günü gerek yaxşı değerlendirir. Elhamdülillah kardeş qeyd elədi fəzilətini. Çünkü fəziləti bilmek, yani insanın onu daha yaxşı değerlendirmesine sebep. Yani üzerine güneşin doğduğu en hayırlı gün Arafa günü. Yani üzerine güneşin doğduğu en hayırlı gün Arafa günüdür. Ve Peygamber sallallahu aleyhi ve sellem buyurur ki ben ve benden evvel bütün peygamberlerin dediği en efsel dua La ilahe illallah vahdehu la şerike la lehul mulk ve lehul hamdu ve hu ala kulli şeyin kadir. Yani böyle bakanda bu zikirdir. Ama Peygamber sallallahu aleyhi ve sellem der ki duadır. La ilahe illallah Allah'tan başka ibadete hakkı olan mabud yoktur. Vahdehu o tekdir. La şerike le. Onun hiçbir şeriki yoktur. Lehul mulk. Mülk ona mahsustur. Ve huve ala kulli şeyin kadir. O her şeye kadir. Yani böyle bakanda yani bütün yani hac emelleri yani tövhidin üzerinde kurulur. Tövhide bağlı. Lebbeyk, telbiyeler, tekbirler ve hemçinin Arafa günü olan dua. Yani zikir, bu zikir hemçinin alimler buyurur ki duaya işaredir. Yani insan itiraf edir ki yani Allah'tan başka ibadete hakkı olan mabud yoktur. Onun şeriki yoktur. Mülk onundur. Yani insan bunları itiraf etmesi o demektir ki yani Allah Teala lütf sahibidir, merhamet sahibidir, keramet ve sehavet sahibidir. Yani bunu demekle insan Rabbinden onu istemiş olur. Ve ikinci manası ise dua, ümumiyyətlə Kur'an'da dua geldiği zaman iki yere bölünür. İstek duası ve bir de ibadet duası. Yani istek duası da bizim bildiğimiz yani Allah Teala'nın adlarını çağırarak Allah Teala'dan insan öz ihtiyaçlarını istemesidir. Bu herkese bellidir. Yani bir de var ibadet duası. Namaz, oruç, sedeke. Sen bunlar da dua sayılır. İbadet duası. Yani bu bir var insanın diliyle istemesi. Allah'ım falan şeyi bana ver. Yani bir de var ki insan emeliyle istemesi. İnsan her hansı bir emel ettiği zaman yani o əməlin qabulunu istəyirsə, halı ilə istəmiş sayılır. Və yaxud tövbə edir, bağışlanmasını istəmiş olur. Yani bu əməllər, yani ona deyilir ki, ibadət duası, yani insanın əməli ilə istəməsi. Bir var dili ilə istəməsi, bir də var əməli ilə. Yani Quranda dua keçdiyi zaman, yani hər ikisini əhatə edir. Yani ümumiyyətlə, yani bu həc mövsümü, həc əməlləri, yani insanda elə bil ki tövhidi yenilir. Yani tövhid de bütün peygamberlerin esas missiyası olub, esas vazifesi olub ve ona göre insan bunu yenilemeli ve bunu möhkəmləndirməlidir ki əməllər qabul olsun. Çünkü əməllərin qabulu yani tövhidə bağlıdır. Yani tövhid salamat olarsa, yani diğer emeller kabulü. Eğer tövhid salamat olmazsa, başka emeller de kabul olmur. Yani tövhid odur ki insanın emelleri halis Allah için yerine getirmesidir. Yani orada kiminse payının olmaması. Mesela o vakti müşrikler, yani onlar Allah'a inanırdılar ve Allah'a da ibadet edirdiler. Ama yine bununla yanaşı müşrik idiler. Ne için? Çünkü onlar ibadette Allah'a şerik koştuklarına göre.
Allah Teala buyuruyor kul etuhaccunena fillahi ve huve rabbuna ve rabbukum ve lena a'maluna ve lekum a'malukum ve nahnu lehu muhlisun. Yani de ki siz Allah barisinde bizimle mübahise mi edirsiniz? O bizim de Rabbimizdir, sizin de Rabbinizdir. Yani biz de Allah Teala'nın Rabb olmasına inanırız. Siz de inanırsınız. Ve lena a'maluna ve lekum a'malukum. Yani bizim de amellerimiz var, sizin de amelleriniz. Yani biz de Allah'a ibadet edir ve siz de edirsiniz. Yaxşı fərq nədir? Ve nahnu lehu muhlisun. Yani biz temiz, halis Allah'a ibadet edir. Yani insan ibadetin yani 99 faizini Allah'a yönelderse ve 1 faizini Allah'tan qeyrinə yönelderse ve ettiği ibadetlerin o 99 faizi de yoxa çıkır. Yani bu da onu bildirir ki insan ibadetini tertemiz şekilde Allah'a yönetmelidir. Orada hiç kesin yani payı olmamalıdır. Ve ona göre Peygamber sallallahu aleyhi ve sellem hatta yani küçük şirk barəsində sahabelerini korkudur ki اَخْفَفُ مَا أَخَافُ عَلَيْكُمْ اَشْشِرْكُ الْأَصْغَرِ Sahabelere hitap ederek deyir ki yani sizin için en çok korktuğum küçük şirktir. Ve soruşulanda deyir ki riyadır. Riyadır. Eğer deyir Peygamber sallallahu aleyhi ve sellem yani sahabeler için bu cür korkubsa ondan yani görün bizim halımız necədir. Yani insanın kalbine riyanın gelmesi ve diğer yani şirkin gelmesi. Hansı ki İbn Recep rahimehullah deyir ki ya Allah Teala'nın sevdiği bir şeyi hoşlamamak, hoşlamadığı bir şeyi sevmek gizli şirke dahil. Allah Teala'nın sevdiği bir şeyi hoşlamamak, hoşlamadığı bir şeyi sevmek gizli şirke dahil. Yani bu da yani onu bildirirken ne kadar yani bizim bunun üzerinde yani tevhid üzerinde çalışmaya ihtiyacımız var. Hansı ki peygamberlerin atası İbrahim Aleyhisselam duasında der ki "Vacnubni ve beni en na'budal asnam." Beni ve zürriyetimi bütlere tapınmaktan koru. İbrahim Teymi rahimehullah der ki "Ve men ye'menul bela ala nefsi ba'de İbrahim." İbrahim peygamberden sonra der kim özüne arkayın olabilir? Eğer Peygamberlerin atası İbrahim Aleyhisselam korkurdusa, şirkten korkurdusa ondan sonra kim emin olabilir? Ona göre müellif rahimehullah Tevhid kitabında bölüm açır ki Babun el-khauf mineşşirk. Yani şirkten korku bölümü. Şirkten korku. Yani insan korkmalıdır. Yani insan korkanda korktuğu şeyden uzak gezir. Ama ne vakit insan düşür arkayın olanda. Yani insana üz veren belalar, problemler yani onun arkayınçılığından. İstiyor şirk taraftan olsun, istiyor diğer fitneler, diğer belalar taraftan olsun. Yani hac ibadeti bunu doğrultmaktan ötürüdür. Tevhidi doğrultmaktan. Yani Kur'an'da gelen esas mükafatlar tevhidi doğruldanlara aittir. Tevhidi doğruldanlara ait. Allah Teala buyuruyor ki اَلَّذ۪ينَ آمَنُوا وَلَمْ يَلْبِسُوا اِيمَانَهُمْ بِظُلْمٍ اُولَٰئِكَ لَهُمُ الْاَمْنُ وَهُمْ مُهْتَدُونَ O kesler ki iman getirirler ve iman getirdikten sonra imanlarına zulüm karıştırmazlar. Onlar için emin amanlık vardır ve onlardır hidayet üzerinde olanlar. Yani bu ayede tevhidi doğruldanlara müeyyen hediyeler vardır. Onlardan birincisi dünyada emin amanlık. İkincisi ahirette emin amanlık. Üçüncüsü dünyada hidayet ve dördüncüsü ise ahirette hidayet. Ellezina amenu ve lem yelbisu imanuhum bizulm. O kesler ki iman getirirler ve iman getirdikten sonra zulüm karıştırmazlar. Yani bu ayet nazil olanda sahabelere ağır geldi. Sahabelere ağır geldi ve dediler ki ya Resulallah ey yunellem yazılım nefsen yani bizden kimdir özüne zulmetmeyen? Yani sahabeler yani başka zulmü başa düştüler. Günahları anladılar. Çünkü günahsız insan yoktu. Ve onda Peygamber sallallahu aleyhi ve sellem buyurdu ki Məgər siz salih bəndə Loğmanın sözünü eşitmədiniz mi? İnne şirkə ləzulmun azim. Həqiqətən şirk büyük zulümdür. Deməli ayənin mənası onda necə olur? O kəslər ki iman gətirdikdən sonra imanlarına şirk qarışdırmazlarsa. Yəni lə iləhə illallah dedikdən sonra şirk etməzlərsə, şirkə düşməzlərsə, onu doğruldarlarsa onlar üçün əmin amanlıq vardır. Həm dünyada
ve həmçinin ahirette ve onlardır hidayet üzerinde olanlar hem dünyada ve həmçinin ahirette. Çünkü zulüm üç yere bölünür. İnsanın yani özüne zulüm etmesi, günahlarla başkasına zulüm etmesi, həddini aşmaqla kimisə haqqını tapdalaması ve üçüncü ise insanın Rəbbi haqqında etdiyi zulümdür. O da yani şirkdir. Yani baxmayaraq ki ayədə zulüm ümumi yani qeyri-mənilikdə gəlib ve nəzərdə tutulan ise xüsusi zulümdür. Demek o kəslər ki La ilahe illallahı doğruldurlar, onlar üçün əmin amanlıq vardır. Dünyada, birinci dünyada, yani tövhid əhli olan insan həm özü özlüyündə əmin amanlıq içərisindədir və həmçinin tövhid əhli olan cəmiyyət qorxusuz əmin amanlıq içərisində olan bir cəmiyyətə çevrilir. Amma nə vaxt ki cəmiyyətdə şirk olarsa, Allahdan qeyrisinə ibadətlər və Allahdan qeyrisinin qadir olmadığı bir işdə Allahdan başqasını çağırmaq olarsa, köməyə, ruzi verməyə, evlad verməyə, yəni onda o cəmiyyət əmin amanlıq içərisində olmaz, qorxu içərisində olar. Çünki Allah Teala buyurur: "Senulqi fi qulubillezina kafarur ru'b." Yəni biz kafirlərin qəlbinə qorxu salacağıq. Bimə əşrəku billah. Səbəb nədir? Allaha şərik qoşduqlarına görə. Deməli bu ayə onu bildirir ki, qorxunun məsdəri, qorxunun qaynağı şirkdir. Yəni müşrik insan, Allaha şərik qoşan insan özü özlüyündə qorxu içərisində olan bir insandır. Ola bilər, zahirən hər tərəfli əmin amanlıqdadır, qorxusuzdur, axrana var. Amma Allaha şərik qoşursa insan daxilən rahat ola bilməz. Allaha şərik qoşduğuna görə. Və həmçinin Allaha şərik qoşan cəmiyyət rahat ola bilməz. Deməli, insanın qəlbindən həyəcanları, narahatçılıqları çıxardan Allaha olan düzgün bağlılığıdır. Yəni tövhidi, la ilahe illallah kəlməsini doğrultmasıdır. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem İbn Abbas radiyallahu anhumaya tövsiyəsində deyir ki: "İhfazillaha yahfazuk." Allahı qoru, Allah səni qorusun. "İhfazillaha tecidehu tucahak." Allahı qoru, Allahı qarşında taparsan. "İza sa'alta fas'alillah." İstəyəndə Allahdan istə. "Ve iza ista'anta fasta'in billah." Və yardım istəyəndə Allahdan istə. وَاَعْلَمْ اَنَّ الْاُمَّةَ لَوْ اِشْتَمَعَتْ عَلَى اَنْ يَنْفَعُوكَ بِشَيْءٍ لَمْ يَنْفَعُوكَ اِلَّا بِشَيْءٍ قَدْ كَتَبَهُ اللّٰهُ لَكَ. Ve bil ki bütün ümmet toplaşarak sana bir fayda vermek isteseler, Allah'ın yazdığından artık fayda verebilmezler. Ve bil ki bütün ümmet toplaşarak sana bir zarar dokundurmak isteseler, Allah'ın yazdığından artık bir zarar dokundurabilmezler. İbn-i Qayyim Rahimullah diyor, insanın buna yakin olarak inanması kalbinden bütün heyecanlar çıkardır. Görürsün ne kadar insanlar var, görürsün ne kadar xəstəliklərə tutub, depresiyadır, narahatçılıqdır. Problem nədir? Problem insanın düzgün iman gətirməməsi. Nə vaxt ki insan düzgün iman gətirir, yəni o sıxıntılar, həyəcanlar, narahatçılıqlar hamısı çıxır, aradan qalxır. Bu dünyada olan əminəmanlıq və həmçinin ahirətdə əminəmanlıq içərisində olacaq kimlər? Tövhidi dedikdən sonra, la ilahe illallah kəlməsini söylədikdən sonra doğruldanlar. Çünki qiyamətin dəhşətləri vardır. Yəni o dəhşətləri iman əhli, yəni tövhidi doğruldanlar onu hiss etməyəcəklər. Allah Teala Ənbiya surəsində buyurur: "İnnellezine sebaqat lehum minnel husna." Ulaika anha mubadun. O kəslər ki öncədən onlar üçün gözəllik, gözəl sonluq və yaxud cənnət yazılmışdır, onlar cəhənnəmdən uzaq tutulacaqlar. La yesmaun hasisaha. Onlar cəhənnəmin uğultusuna belə eşməyəcəklər. Wa hum fi mashtahat anfusuhum xalidun. Onlar isə nəfslərinə xoş gələn nemətlər içərisində əbədi olaraq qalacaqlar. لا يحزنهم الفزع الأكبر. Nə fikir verin? لا يحزنهم الفزع الأكبر. O böyük dəhşətli qorxu onları məhzun etməyəcəkdir. Allah Teala hər birimizi onlardan etsin. لا يحزنهم الفزع الأكبر وتتلقاهم الملائكة. Mələklər onları qarşılayacaq. هذا يومكم الذي كنتم توعدون. Və vəd olunan gün də elə budur. Deməli, insan bu dünyada la ilahe illallah kəlməsini doğruldarsa,
yerine yetirerse, onun talep ettiğini yerine getirip ve onun qadağan ettiğinden çekinerse, hem dünyada eminamanlık içerisinde olur ve hemçinin ahirette eminamanlık içerisinde olacak. Üçüncü fəzilət isə vahum muhtedun, onlardır hidayet üzerinde olanlar. Hidayet nedir? Hidayet insanın hakkı hak olarak görmesi, hakka müvaffak olmasıdır. Batili batil kimi görüp batilden uzak olmasıdır. Yani insanın hakkı hak olarak görmesi ve ona müvaffak olması, batili batil kimi görüp ondan uzak olması tövhidine bağlıdır. Yani la ilahe illallah kelimesini bilip anladıktan sonra doğrultmasına bağlıdır. Yani insan onu ne kadar doğrultarsa Allah Teala ona hakkı aydın formada gösterir. Hak. Ve sonra müvaffak edir onu yerine getirmeye. Ve hemçinin batili batil kimi gösterir ve batilden çekindir. Bazen görsen insana deysen bu haktır diyor, yok batildir. Veya deysen bu batildir diyor, yok haktır. Yani insanın onu görə bilməməsinə səbəb, yani insanın əsasında olan problemdir. Fundamentdə olan problem. Çünki ən əsas la ilahe illallah kəlməsi insan bilməlidir məndən nəyi tələb edir? Məni nədən yəni çəkindirir? Ona görə hətta iman əhli belə, öz aralarında fərqlidir. İman əhli öz aralarında fərqlidir. O da yenə nəyə qayıdır? O da qayıdır yenə insanın la ilahe illallah kəlməsini doğrultmasına. Və bu dünyada olan hidayət idi. Və həmçinin ahirətdə də hidayət üzərində olacaqdır. Yəni kimsə sual verə bilər ki, yəni necə olur ki insan ölməklə, yəni insan həyatda ikən mükəlləfdir, ölməklə mükəlləfiyyət qurtarır. Yəni öləndən sonra hidayət olacaq, bəli. Öləndən sonra da insanın hidayətə ehtiyacı vardır. Çünki sırat körpüsünün əvvəli zülmət, qaranlıq olacaqdır. Yəni onu tapmaq üçün və onun üzərində sırat körpüsünün üzərində irəlləmək üçün insanın hidayətə ehtiyacı vardır. Və sırat körpüsünü tapması və onun üzərində irəlləməsi dünyadakı tövhidinə bağlıdır. Və buna da dəlil olaraq Allah Teala buyurur: "Əlləzîne qutilu fî səbîlillâhi fələn yudillə əmələhum." O kəslər ki Allah yolunda öldürülüblər, Allah Teala onların əməllərini zay etməyəcəkdir. Səyəhdihim və yuslihu bələhum. Onları hidayət edəcək və onların işlərini səhmana salacaqdır. Və yudxiluhumul cənnətə ərrafəhə ləhum. Və dünyada ikən tanıttığı cənnətə onları daxil edəcəkdir. Deməli, ölüm, hidayət, sonra cennet. Yani bu ayeler onu bildirir ki Muhammed suresinde geçen, yani ölenden sonra da insanın hidayete ihtiyacı vardır. Sırat körpüsünü tapmak. İnsanlar diye sırat körpüsüne gitme evzine cehenneme düşebilir ve ona göre insan ne kadar dünyada la ilahe illallah Muhammedun Resulullah şehadetini doğruldarsa, hayata geçirirse ve bir o kadar da hem dünyada eminamanlık içerisinde olur ve hemçinin ahirette eminamanlık ve hemçinin dünyada hidayet üzerinde olur. Yani Allah Teala o insanı hakkı hak olarak gösterir, hakka müvaffak edir ve hemçinin ahirette hidayet üzerinde olur. Ve hemçinin yani tövhidin la ilahe illallah'ın yani faziletleri çoktu. İnsan onu doğrulttukça ne kadar dünyada yani hayırlar elde edir ve hemçinin ahirette hayırlar. Ahirette olan hayırlardan en esas hayırlardan biri de odur ki yani o insan günahlarına göre cehennemde yansa da ebedi kalmayacaktır. Ama görün eksi olan şirk necədir? Yani şirk ne kadar tehlikelidir ki yani Allah Teala onu bağışlamır. İnna Allah la yaghfiru en yushraka bih. Allah Teala özüne şerik koşanı bağışlamır. Ve yaghfiru ma dun zalika limen yasha. Ve bundan aşağı olan günahları ise istediğine bağışlayır. Demek ki görün ne kadar tehlike. Eğer insan şirkten tövbe etse bağışlanır. Tövbe etmeden ölerse bağışlanmır. İkinci ise ebedi cehennemdir. Ebedi cehennem. Eğer tövbe etmeden ölerse. Allah Teala buyurur Maide suresinde innehu men yüşrik billahi fekad harramallahu aleyhil cennet. Kim Allah'a şerik koşarsa Allah Teala cenneti ona haram eder. Ve me'vâhun nâr. Onun düşeceği yer cehennem olar. Ve me'li zalimine min ansar. Ve zalimlerin hiçbir yardımcısı olmaz. Ve hemçinin
insan eğer büyük şirk koşarsa ömür boyu ettiği emeller batıl olur. Mesela insan 50 yıl, 60 yıl namaz, oruç, hac, ümre, sonra ya baba ya falan kes, mene evlat ver, şefa ver, ruzi ver. Ele bil ki 70 ilin ibadeti zayi olur. Allah Teala Zümer suresi 65. ayette buyurur ki: "Velakad uhiye ileyke ve ilellezine min qablik. Velakad uhiye ileyke ve ilellezine min qablik len eşrakta leyahbatanna amel." Artık sana ve senden evvelkilere vahyolundu ki eğer Allah'a şerik koşsan bütün emellerin batıl olar. Ve hemçin Allah Teala En'am suresinde birce birce 18 peygamberin adını çekir. 18 peygamberin adını çekir ve sonra buyurur ki: "Velau eşraku lahabita anhum ma kanu ya'malun." Eğer bunlar Allah'a şerik koşsaydı onların ettiği emeller yani batıl olardı. Yani görün şirkin ne kadar tehlikeli olmasını bildirir. Hatta Peygamber sallallahu aleyhi ve sellem yani ölümüne az kalmış, 5 gün kalmış diyor ki: "Le'anallahu yahuda ve nasara ittehadu kubura enbiya'i mesaci." Allah-u Teala Yahudiler ve Hristiyanlar lanet etsin, onlar peygamberlerin kabirlerini secdegaha çevirdiler. İbadet yerine çevirdiler. Yuhadziru ma sana'u, onların ettiğinden onları çekindirirdi. Yani o son anda da yine Peygamber sallallahu aleyhi ve sellem tevhide çağırıp ve hemçinin şirkten yani çekindirip. Demek peygamberlerin esas misiyası, vazifesi, tapşırığı insanları tek Allah'a ibadete yönetmek ve Allah'a şerik koşmaktan yani çekindirmek olmuştur. Ve bu hac ibadetleri de bizde yani bunu möhkemlendirir, tezeliyir. Ama ne vaxt bize fayda verir? Eğer biz bu dediğimiz sözleri anlayarıksa. Bazen insan lebbeyk diye ama anlamır ne deyir, lebbeyk nedir? Eğer bu sözleri anlayarak dese fayda verir. Mesela bazen de filan kez hacca geçti diye ki hemen adamdır. Hemen adam değişmedi. Demek insan değişmesi için yani emellerine dikkat etmelidir. Yani ben ne deyirəm ve o dediği verdiği söze emel etmeli. Lebbeyk Allah, lebbeyk elbiki çağırışa cevap vermek. Allah Teala çağırıp ve o sevdiğine verilen cevaba lebbeyk deyilir. Lebbeyk Allahümme lebbeyk, lebbeyk la şerike leke lebbeyk. Senin hiçbir şerikin yoktu. Yani itiraf edirsen ki senin şerikin yoktu. İnnel hamde ve ni'mete leke vel mulk. Heyyeten nimetti, hamdi sana aittir ve mülk sana aittir. Sen bütün bu itirafları edirsen ve itiraf edirsen ki nimetlerin hamısı sendendir. Yani gör insan itiraf etmekle yani onun kalbinde Rabbine karşı sevgi yaranmaz mı? Görsen bir insan sana bir yaxşılık edende avtomatik sana yaxşılık edene karşı sevgi yaranır. Şimdi gör onun kalbine böyle sana yaxşılık etmeyi yerleştiren o nimet verendirse Allah Teala'dırsa gör insan deyir Rabbini o nimet vereni necə sevmesin. Ona göre insan bunları bir yani hatırlamalıdır ki o sevgi onda yaransın, artsın. Ona göre İbn-i Qayyim Rahimullah buyurur ki ibadetin, kulluğun esası iki şeydir. Allah'ı sevmek tam şekilde ve tam şekilde zelil olmak. Ve o sevgini de artırması için gerek insan Allah Teala'nın verdiği nimetleri bir hatırlaması. Yani bazen insana gelir ki, öyle gelir ki yani bu böyle de olmalıdır. Ama ne kadar insanlar mahrumdur. Yani senin içerisinde olduğun bu nimetlerden ne kadar arzusunda olanlar var, mahrumdurlar. Yani edebilmirler. Ya sağlamlığı imkan vermiyor, ya maddiyat imkan vermiyor veya da diğer maniyeler kabağına çıkıp edebilmirler. Yani Allah Teala sana bu nimeti verdiği için sen yani hemdini artırmalı, şükrünü artırmalı ve Rabbine olan sevgin halilliğini necə artırmalı, öz günahlarını hatırlamakla. Bu kadar nimetlerle yanaşı benim ettiğim nedir? Benim ettiğim emeller hansıdır? Yani insan özünü yaxşı tanıyır, öz müqəssirliyini, öz səhlənkarlığını yani gerek hatırlasın. Ona göre bu şeyleri insan gerek mənasını bilerek yani o sözleri elə quru boş sözler yok, mənasını anlayarak yani hatırlamalıdır. Ve hatırladıkça insan Rabbine olan sevgisi artır ve kalbinin yumuşalmasına sebep olur. Ve kalp de yumuşalanda gözden yaş akır. Ama niye yani bazen insan gözünü sıkır gözünden yaş çıkmır? Çünkü kalp sertleşir, kalp. Kalp sertleşende göz donur. Kalbin sertleşmesi gözün donmasına sebep. Gözden insan görür ki başkaları ağlıyor ama gözünü sıkır yaş çıkmır. Niye? Çünkü kalp. Kalp doludur.
günahlarla doludur, xəstəliklərlə doludur. Yəni bu yerdə o xəstəliklərin, o günahların təmizlənməsi üçün əsas bir yerdir. Əsas bir xəstəxanadır ki, insan düzgün yönələrsə, düzgün müalicə apararsa, yəni onun təmizlənməsinə səbəb olar. Ona görə sabahki gün, demə insan gözünün qarşısında tutsun əsas günlərdən biridir. Və duanı çox alsın. Və dua da ən əzəmətli ibadətlərdən biridir. Ən əzəmətli. Hədislərə gəlir ki, Allaha duadan hörmətli bir şey yoxdur. Və Allah Teala istəməyənə qəzəblənir. Allah Teala istəyir ki, yəni qulu yalvarsın, qulu istəsin, hər bir şeyi yəni Rəbbinə ərz eləsin. İbn-i Qayyim Rahimahullah buyurur ki, insan o bədənində olan hər bir zərrəci ilə Rəbbinə möhtacdır. Əgər möhtacdırsa, qul, yəni ümumiyyətlə qul nə deməkdir? Qul bədənində olan hər bir zərrəci ilə möhtac olan deməkdir. Və möhtacdırsa nə etməlidir? Öz möhtaclığını, kasıblığını, acizliyini, o fəqirliyini Rəbbinin qarşısında izhar eləməlidir. Ortaya qoymalıdır. Yəni insan o əməlləri edir, o tərəfə gedir, bu tərəfə gedir, təlbiyə gətirir və digər əməlləri və bunları edərkən yəni düşünür ki, bəlkə bundan çıxandan sonra Allah Teala məni görər, məni bağışlayar. Necə ki, deyir, qul ağasının qarşısında o tərəfə keçir, bu tərəfə keçir, bəlkə deyir, bağışlayar. Və insan da Rəbbinin qarşısında yəni bu hissləri keçirməsi ki, bəlkə bu əməldən sonra bağışlanır, bəlkə bu əməldən, yəni bu cür yəni bağışlamaq ümidi ilə yəni o əməlləri etməsi. Rəbbinin nəzarətində özünü hiss edərək bunu etməz. Çünki bu şeylər, yəni bu sözlər, bu mənalar, bu zikirlər insanda muraqabə yaradır. Muraqabə də ən əzəmətli ibadətlərdən biridir. Yəni insan ibadəti edərkən, əməl edərkən Rəbbinin nəzarətində özünü hiss edərək əməl etməsidir, ibadət etməsidir. Yəni nə qədər insan bunu edərsə, o ihsan dərəcəsinə qalxır. Necə ki Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "Ən təbudəllaha kənnəka təra." Allahı görürmüş kimi ibadət etməyin. Uca məqam, ihsan məqamı. Əgər bunu bacarmadınsa, Allah səni görürmüş kimi, yəni Allahın nəzarətində özünü hiss edərək ibadət etməyindir. Əgər insanda bu hal yaranarsa, insan islah olur. İnsan islah olur, yəni əməlləri yerinə yetirir və günahlardan uzaq olur. Ona görə sələflərdən birinə deyiləndə ki, necə oldu ki, sən deyir, gözünü harama baxmaqdan çevirdin, yəni özünü islah elədin. Deyir ki, mən deyir, hər dəfə baxmaq istədiyim zaman bildim ki, mənim baxışımı qabaqlayan bir baxış vardır. Yəni, mənim üzərimdə mənim baxışımı qabaqlayan bir baxış vardır. Yəni, insanın bu halda olması, bu halı yarada bilməsi insanı islah edir. Nə vaxt insan günah edir, insan bunları unudan da. Ona görə deyilir ki, hər bir günah edən insan cahildir. Hər bir günah edən insan cahil. Çünki insan həmən anda Allahın əzəmətini unudur. Əgər insan o anda Allahın əzəmətini xatırlayarsa, Allahın onun üzərində olan baxışını xatırlayarsa, insan o günaha tərəf addım atarmı? Əlbəttə ki, yox. Deməli, o anda insan özündən də götürsün, görəcək ki, o anlar unudulan anlardır. Bu da təhlükəli anlardır. Allah Teala buyurur ki: "Və la təkunu kəllədinə nəsullah fəənsəhum anfusəhum." Yəni o kəslər kimi olmayın ki, onlar deyə Allahı unutdular, Allah onlara özlərini unutturdu. Yəni insan günahlarla Allahı unudur və sonra nəticə nə olur? Allah Teala o insanlara özlərini unutdur. Yəni insanlara öz xeyirlərini unutturur. Artıq insan öz xeyrinin harda olduğunu bilmir. Bilmədiyi üçün onu yerinə yetirə bilmir və həmçinin şərlərin harada olduğunu bilmir, ona görə onlardan yan keçir. Və ona görə insan deyir, qorxmalıdır. İbn-i Qayyim Rahimullah buyurur ki, insana üz verən dünya və ahirətdə elə bir şər yoxdur ki, günahlar olmasın. Günahların səbəbi ilədir. Amma bu həcc, yəni bu həccin yaxşı yerinə yetirmək insanda bir çox əməlləri və mənaları qazanmağa səbəbdir. Əgər bunu düzgün yerinə yetirəriksə, onun mənalarını anlayaraq, o tövhidi, lə iləhə illallah, vəhdəhu lə şərikə, lə bu zikirlər, sonra Allahu Əkbar, yəni sənin üçün Allahu Əkbar, Allah hər şeydən böyük, yəni sənin gözündə təsəvvür etdiyin, böyük gördüyün hər bir şeydən Allah böyükdür.
Demek Allah büyüktürse, insan bunu yaradabildiyse, demek başka nefsine hoş gelen şeylerden uzak, onları yenebilecek. Onda öyle çıkır bazen insan onlara yönelirse, onda kalbinde hele Allah Teala o kadar büyümüyor, tazim edebilmeyip. Ve ona göre insan bu sözleri demekle, çoxaltmaqla Allah Teala kalbinde təzimlenir. Allah Teala'nı insan təzim edir. Ona göre sabahki gün xülasa olarak yani bunu doğrultmaya çalışmalı ve Allah'ın karşısında zelilliğimizi artırarak, çünkü hadiste de gelir ki Allah Teala mevkuf ehliyle, arafa ehliyle meleklerini övünür. Baxın deyir, kullarım gelipler her bir taraftan saçları dağınıq, üstlerini toz basmış halda. Yani insanın görkeminin zelil olması, zelil görkemde olması duasının kabul olmasına sebepdir. Ona göre İmam Ahmed'den soruşulur ki güzgüye bakma olar mı? Eğer deyir, üstünü düzeltmek için yok. Böyle qadağa değil. Yani insanın üstünde olabilirsin, neyse batıb, çirklənib, yani insan o formada geçsin, temizlemesin. Çünkü zelil görkem neye sebepdir? Duanın kabul olması. Ne kadar insan Rabbinin karşısında özünü zelil ederse, bir o kadar da ucalmasına sebep olur. Duaların kabul olmasına sebep olur. Yani bakın Peygamber sallallahu aleyhi ve sellem gün ortadan akşama kadar dua edip, devenin üstünde hatta yüyen düşende, yüyeni götürende bir elini bırakmır. Yani Allah'la olan əlaqə kırılmasın diye bir eliyle götürür. İki eliyle yok, bir el, yani o əlaqa kırılmasın diye. Ne vaxt ki insan Rəbbi ilə ünsiyyət tapır, yani o dua asanlaşır, ibadet asan. Ama ne vaxt ki insan ünsiyyət tapmır, görürsən insan 5 dəqiqə əllərini kaldırır, sonra yorulur. Niye? Çünkü biz darıxırıq. Biz istəyirik ki ünsiyyət tapmaq üçün kimlənsə söhbət eləyək. Ama onlar isə elə deyildilər. Onlar yani Allah'la ünsiyyət tapdıqları üçün ləzzət alırdılar duadan. Ləzzət alırdılar ve yorulmurdular, bezmirdiler. Ona göre bak, bu ibadetler bu mənaları elde etmek için səbəbdir. Ama bizde ise nədir? Darıxan kimi çayxana falan oturaq danışaq ki darıxmamız aradan qalsın. Fudayl ibn Yad rahimehullah deyir ki, mən deyir, akşam olanda sevinirəm. Tək qaldığıma görə deyir. Rəbbimlə tək qaldım. Amma günəş doğanda deyir, kədərlənirəm. Günəş doğanda kədərlənirəm. İnsanlar yanıma gəldiyinə görə. Ona görə insan deyir, sevdiyi ilə ünsiyyətdə olanda görürsən saatlar keçir, bilmir necə keçdi. Saatlar. Amma bəzən görə ağır bir insanla söhbət eləyəndə görürsən ki 5 dəqiqə ona 5 saat kimi gəlir. Ona göre insan Rəbbi ilə ünsiyyətini taparsa, o Rəbbi ilə o münacat, o danışıqla, o münacat nə gizli danışıqa deyir, o danışıqla ləzzəti taparsa, vallahi insan yorulmur. Demek biz yoruluruqsa, demek hələ çatmamışıq, o dərəcəyə çatmamışıq, onu hələ alındıra bilməmişik. Onun üçün çalışmaq, Allah Teala'dan yardım istəmək, dualar, əhatəli dualar çoxaltmaq. Bəzən də görürsən insan dua bilmir, amma əhatəli dualar var. Mesela onlardan Peygamber sallallahu aleyhi ve sellem ettiği Rabbena atina fi dunya hasene ve fil ahireti hasene ve qina azaben nar. Ey Rabbimiz, dünyanın da yaxşını ver, ahiretin de yaxşını ver, cehennem azabından koru. Yani insan bu sözlerle iki dünyanın xeyrini istemiş olur. Dünyanın da bütün yaxşılıqlarını ver, ahiretin de yaxşılıqlarını ve cehennem azabından koru. Ve hemşinin başka bir duada Peygamberimiz sallallahu aleyhi ve sellem böyle ederdik: Allahümme aslih li diniyellezi huve ismetu emri. Allahüm, benim dinimi sehmana sal, benim işlerimin korunması dinimdedir. Ve aslih li dünyayellezi fiha maaşi. Benim yaşayışım olan dünyamı sehmana sal. Ve aslih li ahiretiyellezi ileyhe maadi. Ve kaydış yerim olan ahiretimi sehmana sal. Demeli Allah'tan dinini istiyor, dünyasını istiyor, ahiretini. وَجَعَلْ الْحَيَاتِ زِيَادَةً لِفِي كُلِّ خَيْرِ. Ve hayatı benim için xeyrin atmasına bir vesile et. وَجَعَلْ الْمَوْتَ رَاحَةً لِمِنْ كُلِّ شَرِ. Ve ölümümü de her bir şerden rahatlık et. Ve hemsinin başka bir duada Peygamberimiz sallallahu aleyhi ve sellem buyurur ki: مَنْ اَرَادَ اَنْ يُبَالِغَ فِي الدُّعَادِ. Kimdir ehateli bir dua etmek istiyorsa bu duanı etsin. Allahümme a'inni ala zikrike ve şükrike ve husni ibadetik. Allahümme bana yardım et. Seni zikretmeye, sana şükretmeye ve sana güzel ibadet etmeye yardım et. Zikir, şükür, güzel ibadet. Demek ki bu da onu bildirir ki
Allah'ın yardımı olmasa zikredebilmərik. Allah'ın yardımı olmasa şükredebilmərik. Çünkü Allah Teala buyurur ki: "Ve qalilun min ibadiyye şekur." Mənim şükürdən bəndələrim azdır. Ve həmçinin Allah'ın yardımı olmasa gözəl ibadət edebilmərik. İbadət də nə vaxt gözəl olur? Orada ihlas olarsa, Allah üçün olarsa ve Peygamber sallallahu aleyhi ve sellemin buyurduğuna müvafiq olarsa. Deməli bunu bu formada etmək üçün Allah'ın yardımı lazım, gerek insan onu daima istesin. Ve bu üçüncü dua. Ve bir de Ya hayyu ya qayyumu bir rahmetike istagid aslih li şa'ni kulle ve la tekilni ila nefsi tarfata'in. Ey diri olan, ey qayyum olan, her şeyi idare eden, senin rahmetinle senden yardım isteyirəm, bütün işlerimi səhmana sal. Deməli sən müəyyən problemlerin var da, özün bilirsən, nəzərdə tutmuşsan. Yani sen bu sözden onların hamısını əhatə edirsən. Aslih li şəni kulle. Bütün işlerimi səhmana sal. Və lə təkilni ilə nəfsi tarfa təayn. Göz qırpımı qədər olsam elə məni nəfsimə, yəni buraxma. Allah Teala'dan istəyirik ki, Allah Teala sabahki günü yaxşı keçirməyə müvəffəq eləsin. Allah Teala hər birimizə məbrur, yəni qabul olunan həc nəsib etsin. Və qayıdandan sonra da xeyirli əməllərdə davamiyyət versin. Və hər birimizə ən əsası da gözəl sonluq nəsib etsin. Allah razı olsun. Əs-salamu aleyküm və rahmetullahi və bərəkətuhu.